Damla Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 47, sual 7. Bu sualımız şifreler bölmesine aittir. Gördüğümüz kimi bize müəyyən sütunlar verilmiştir. Yəni sütun dedikdə çektiğim oxun istiqamətində verilmiş hissələr nəzərdə tutulur. Ədədlərin sütunu ilə hərflərin sütununu qarşılaşdırmalı, hansı ədədin qarşılığının hansı hərf olduğunu tapmalıyıq. Əvvəlcə ədədlərin olduğu hissəyə baxaq. Gördüyümüz kimi birinci sütunda, yəni ədədlərin olduğu sütunda eyni ədəd iki ədədidir. Biz bu eyni olan ədədi ixtisar edirik. Bu deməkdir ki, əgər birinci sütunda iki eyni ədəd varsa, hərflərin olduğu sütunda da iki eyni hərfi ixtisar etməliyik. Bu Z hərfidir. Deməli, Z hərfinin qarşılığı 2 ədədidir. Bizə verilən bu 2 ədəd arasında 2 ədədi birinci yerdə durduğu üçün Z hərfini də birinci yerə qeyd edirik. Artıq C bəndi doğru bəndi ola bilməz, çünki burada ilk hərf Z hərfi deyil. Amma həm B bəndində, həm də A bəndində ilk hərfdə uyğunluq gözlənilib. İndi isə ikinci sütuna baxaq. Burada eyni olan ədədlər 9 ədədidir. Deməli, hərflərin olduğu hissədə eyni hərfləri ixtisar edirik. Yəni 9 ədədinin qarşılığı D hərfidir. Lakin bizə verilən bu 2 ədəd arasında gördüyümüz kimi 9 ədədi yoxdur. Deməli, D hərfi də olmamalıdır. A bəndində ikinci hərf D hərfi olduğu üçün A bəndi doğru bənd ola bilməz. Yalnız bir bənd doğru bənd kimi qaldı. Bu da B bəndidir. Biz B bəndini doğru bənd kimi qeyd etməliyik. Çünki biz Y hərfinin qarşılığını tapa bilməliyik. Y hərfi həm birinci, həm də ikinci sütunda var. Amma G hərfi də həm birinci, həm də ikinci sütunda var. Yəni, hər iki hərf həm birinci, həm də ikinci sütunda olduğu üçün biz bu hərflərin qarşılığını müəyyən edə bilmərik. Buna müvafiq olaraq ədədlərin sütununda da həm 3, 2 sütunda da var, həm də 6 ədədi hər iki sütunda var. Ona görə də biz yalnız B bəndi doğru bənd kimi qaldığı üçün bu bəndi doğru cavab kimi qeyd edirik. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.